Qaraxanlı YouTube-da və YouTube kanalı təqdim edir. Qədim ərazilərimizi tanıyaq və tanıdaq rubrikası efirdədir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Salam, dəyərli izləyicilər. Bugünkü rubrikamızda Abşeron rayonunun kəndlərindən biri olan Məhəmmədli, indiki Məhəmmədli kəndi və həmin kənddə yerləşən Yanardağ Dövlət Tarixi Mədəniyyət və Təbiət Qoruğu haqqında qısaca söhbət açacaq. Məhəmmədli kəndi Abşeron rayonunun inzibati ərazi vahidinə daxildir. Əhalisi 2758 nəfərdir. Ərazi haqqında söylənilən və tarixi faktlara söykənən məlumatlar mövcuddur. Bizim eradan əvvəl yaşamış və tarixin atası sayılan Herodot, Azərbaycanda olarkən Yanardağda olmuş və onun yaxınlığında yaşayış məskəni olduğunu qeyd etmiş, həmin məskəni qurt yuvası və kirməkin kimi göstərmişdi. Söylənilərə görə 1112-ci ildə Monqol işğalı zamanı kəndin əhalisinin bir qismi cənub bölgələrinə gedərək orada məskunlaşmışdılar. Kəndin Muğanlı tayfasının Məhəmmədli tirəsinin adı ilə bağlı olan fikirləri də mövcuddur. Qafqasra dağlarının son zirvələrindən biri olan Yanardağ dəniz səviyyəsindən 86 metr hündürlükdədir. Dağın yuxarı hissəsinin hündürlüyü 116 metrə çatır və bu Abşeronda ən hündür yer hesab edilir. Alovun hündürlüyü 10 metrə çatır və çox və qış aylarında güclü olur. Tədqiqatçıların fikrincə Bakının rəmzi olan 3 alov dili və dəniz simvolu da Yanardağın mövzuluna istinadən seçilib. Araşdırmaların nəticəsində abidənin ərazisində qədim qəbristanlıq və 3 tərəfdən alov izləri aşkar olunub. Qeyd edək ki, İslam dinindən əvvəl Yanardağ yerli və gəlmə atəşpərslərin inanc yeri olub. İndi də bu abidəyə pir ocaq kimi dəyər verənlər çoxdur. Əsasən də xarici ölkələrdən gələn atəşpərslər bura dini ocaq kimi baxırlar. Dağın arxa tərəfindən yerin altından kiçik vulkan püskürür və ətrafa palçıq qarşıq su səpir. Yeri əhalinin sözlərinə görə qotur su adlanan həmin su dəri xəstəlikləri üçün çox böyük müalicəvi əhəmiyyətə malikdir. Dağın ən yüksək zirvəsində qurt yuvası adlanan mağara yerləşir. Qədim dövrlərdən burada canavarlar məskən saldığına görə mağaraya qurt yuvası adı verilib. Amma mağaranın içində olan naxışlar burada nə vaxtsa insanların da yaşadığının nümunəsidir. Dağın yanan hissəsinə kirməkin, yəni qır məkanı adı deyilir. Belə ki, söylənilərə görə bir zamanlar burada qır təbii yolla yer səthindən çıxırmış. 2007-ci ildə ölkə başçısı Cənab İlham Əliyev sənəcəminə əsasən Yanardağ qorunan abidələr sırasına daxil edilib və tarixi mədəniyyət və təbiət qoruğu elan olunub. Məhəmmədli kəndi Abşeron rayon icra hakimiyyətinin və kənd bələdiyyəsinin gördüyü işlər nəticəsində gündən günə inkişaf edir və gözəlləşir. Kənddə uşaq bağçası, yeni tikilmiş şəhərcik, yeni tikilmiş hündür binalar, idman kompleksləri, yaşa xidmət sahələri, İkinci Dünya müharibəsində şəhid olmuş kənd sakinlərinin şərəfinə ucaldılmış abidə, kənd qəbristanlığı, bələdiyyə binası, 1818-ci ildə tikilmiş və 2018-ci ildə yenidən təmir bərpa olunmuş məscid, Əli daşı piri, poçt məntəqəsi mövcuddur. Kənddə əsasən taksilər, 147 və 217 nömrəli avtobuslar fəaliyyət göstərir. Dəyərli izləyicilər, qədim ərazilərimizi tanıyaq və tanıdaq rubrikasında gələn görüşlərə dək. Sağ olun.